Hər kəsə salam. Hər vaxtınız xeyir olsun. Bu videoda doşabın hazırlanma qaydasını sizinlə paylaşacağam. Tozunun getməsi üçün yüngülvari bu şəkildə yuyuram. Üzərinə təxminən 500 ml qaynar su əlavə edirəm. Ocağın üzərinə yerləşdirib qazanın qapağını örtürəm. 15-20 dəqiqə qaynadıqdan sonra ocaqdan götürürəm. Torbaya əlavə edirəm. Daha sonra torbanı tutun suyu süzülənədək asıram. Tutun suyu hazırdır və ocağa yerləşdirirəm. Qaynadıqca kəfini alıram. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atmağı və kanala abunə olmağı unutmayın.